Akşamınız xeyir olsun. STV Xəbərin 24 noyabrı olan 19 xəbərlərini təqdim edirik. Beləliklə, bugünkü tarixdə səhiyyə aləmində nələr baş verdi? Birlikdə izləyək. Yırtıqdan danışacağıq. Yırtıq fəqərələrarası diskin nüvəsinin onurğa kanalına doğru çıxması ilə xarakterizə olunan degenerativ nevroloji xəstəlikdir. Yırtıq onurğa kanalının içərisində olan onurğa beyni, onurğa qişaları və sinir kökçüklərinə təsir edir, qıcıqlandırır, xəstələrdə müvafiq şikayətlər yaradır. Və ilk növbədə beldən ayağa vurulan ağrılar, ağrılarla yanaşı keylik, pəncələrdə zəiflik, ayaqlarda ağrı kimi müşahidə olunur. Bakı City Hospitalda onurğa fəqərələrində əməliyyat aparılıb. Əməkdaşımız Fərid Yusif əməliyyatı lentə alıb, kadrlara baxaq və öyrənək ki, onurğa fəqərələrindəki yırtığı və əməliyyatı ümumiyyətlə necə icra edirlər. Hər vaxtınız xeyir, dəyərli Səhiyyə TV izləyiciləri. Bugün Baku City Hospitalda növbəti əməliyyatı təqdim edirik. Əməliyyatı Emin Yaqubov icra edir. İstəyərdim ətraflı məlumatı elə doktorun özündən alaq. Doktor, icra etdiyiniz əməliyyatla bağlı istəyərdik məlumat verərdiniz bizə. Xəstə nə zaman daxil olubdur, neçə yaşı var? Salam, mən də sizləri salamlayıram. Xəstəmiz 35 yaşında Baku City Hospitala noyabr ayının 22-ci tarixində qəbul olunub. Şikayəti belində olan kəskin ağrılar olmuşdur və xəstə zədə alıb. Yıxılaraq zədə alan bir xəstəmizdir. Müayinə olunmuş, müayinə nəticəsində 3-cü bel fəqərəsinin kompresyon qeyri-stabil fəsadlaşmamış sınığı diaqnozu qoyulmuşdur. Xəstəyə müayinə aparılmış, yəni kompüter tomografik müayinəsi aparılmış. Qeyri-sabit sınıq olduğuna görə xəstəyə cərrahi əməliyyat aparılması qərarı alınmış. Hal-hazırda xəstəmizə cərrahi əməliyyat aparılır. Onurğanın fiksasiyası 3-cü bel fəqərəsi sınıb. L4-L2 transfezikulyar fiksasiya əməliyyatı onurğanı sabitləşdirici bir əməliyyat hal-hazırda aparılır. Belə əməliyyatlar sabitləşdirici transfezikulyar fiksasiya əməliyyatı çəkər bir saat civarında davam edir. Doktor, əməliyyat sonrası xəstə nələrə diqqət etməlidir? Əməliyyat sonrası xəstələr rejimə diqqət eləməlidir. İlk əvvəldə yarası sağlanana qədər yaraya qulluq olunmalıdır, düzgün qulluq olunmalıdır. Yəni, gigiyenik qaydalara, yaralara düzgün qulluq olunsun. Sonra da gündəlik yaşam şəraitində də xəstələr özlərini qorumalıdırlar, ağır fiziki yükdən bir müddət qorunmalıdırlar. Və Amerika Birləşmiş Ştatlarından olan tibb bacısı 20 il ərzində siqara çəkən insanın ağciyərlərinin necə göründüyünü göstərib. Fərqi daha yaxşı görmək üçün tibb bacısı Amanda Eller siqara çəkənin ağciyərlərinin yanında sağlam insanın ağciyərlərini qoyub. Əslində, biz bununla bağlı kifayət qədər görüntülər izləmişik, kifayət qədər reklamlarda, mənim yadımda da reklamlarda da göstərirdilər, amma bir də belə görək. Görüntülərdə siqaretə aludə olan kişinin tənəffüs orqanlarının qar aldığı və kömür parçalarına bənzədiyi görünür. Bundan əlavə tibb bacısı siqaret çəkənlərin ağciyərlərinin lazımı qaydada işləmədiyini də göstərib. Ağciyərlər öz elastikliyini itiriblər. Nəfəs aldıqda onlar dartılır, ancaq nəfəs verərkən onlar qapanır və bu vəziyyətdə qalırlar. Onlar açıla bilmirlər, deyə mütəxəssis izah edib. Görüntülər sosial şəbəkə istifadəçilərinə bir o qədər təsir edib ki, bir çox insan gördüklərini siqareti tərk etmək barədə düşünməyə vadar etdiyini etiraf edib. Siqareti buraxmaq üçün başqa bir cəhdə hazırlaşıram deyə istifadəçilərdən çoxsu şərhdə bildirib. Bunun üçün bunu görmək mi lazımdır? Əslində, düşünürəm ki, kiminsə üçün maraqlı olsa, kifayət qədər bununla bağlı yazılar da var, kadrlar da var. Sadəcə olaraq, bəhanə. Ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş minimal və endovizual ginekologiya beynəlxalq elmi praktik konfransının bugün açılış mərasimi baş tutub. Tədbirdə nələrdən danışılıb, tibbdə hansı yeniliklər gözlənilir? Daha ətraflı sujetdən bilək. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş minimal və endovirusual ginekologiya beynəlxalq elmi praktiki konferansının açılış mərasimi keçirilib. Moskva Dövlət Tibb Universitetinin və Bakı Sağlamlıq Mərkəzinin birgə təşkilatçılığı ilə keçirilən konferansda
Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ulu öndər Heydər Əliyevin və ərazi bütövlüyümüz uğrunda canından keçən qəhrəmanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra ümumilli lideri həsr olunmuş video çarx nümayiş etdirilib. Ölkəmiz dünyada layiq olduğu mərtəbəyə ulu öndərin uzaq görənliyi, müdrikliyi, qətiyyəti, dəmir iradəsi, zəngin dövlətçilik təcrübəsi sayəsində yüksəlib. Ulu öndərin zəhmətləri nəinki ölkəmizdə, eləcə də dünyada layiqincə qiymətləndirilib. Konfransda müasir Azərbaycanın xilaskarı və memarı olan Heydər Əliyevin bütün fəaliyyətinin məqsədindən bəhs edildi. Nəzərinizə çatdıraq ki, Ulu Öndərin əsas məqsədlərindən biri də Azərbaycanın müxtəlif sahələrdə ehtiyac duyduğu nadir ixtisaslar üzrə mütəxəssislər ordusunun yaradılması idi. Odur ki, həmin dövrlərdə mindən çox azərbaycanlı gənc respublikadan kənarda SSR-nin və başqa ölkələrin məşhur ali təhsil müəssisələrinə təhsil almağa göndərilib. Qeyd edək ki, 10 ildən çoxdur ki, Milli Onkologiya Mərkəzində baş boyun cərrahiyyəsi şöbəsində fəaliyyət göstərir. Onkologiya mərkəzində akademik Cəmil Əliyevin rəhbərliyi altında il ərzində 160 minə qədər xəstə müayinədən keçir. Mərkəzdə 6 mindən çox əməliyyat, ən müasir şua terapiya və kimyoterapiya müalicəsi aparılır. Hazırda ölkəmizdə Azərbaycan Diplomatik Akademiyası Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialı, Azərbaycan Fransız Universiteti, 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialı kimi nüfuzlu universitetlər yaradıldıqdan sonra gənclərimiz elə vətənimizdə mükəmməl təhsil ala bilirlər. Bugünkü konfransın həkimlərin öz peşəkarlıqlarının təkmilləşdirilməsi istiqamətində önəmli rol oynayacağını, onların müasir müalicə protokolu ilə tanış olmasına və həmkarları ilə təcrübə mübadiləsi aparmasına imkan verəcəyinin əminliyini ifadə edildi. Ginekologiya sahəsindəki ekspertlərlə mama ginekologiyanın müasir problemləri, onlara yanaşma mövzusunda ətraflı müzakirələr aparılacaq və bu aparılan müzakirələrlə yanaşı həm də canlı əməliyyatxanadan tədris əməliyyatları həyata keçiriləcək. Ekspertlərin ən çətin vəziyyətlərdə yanaşmaları haqqında həm Azərbaycan həkimlərinə, həm rezidentlərə məlumatlar veriləcək. Əlbəttə ki, bütün bunlar Azərbaycanda həyata keçirilən səhiyyə islahatlarının bir parçasıdır deyə düşünə bilərik. Çünki ölkəmizdə bildiyimiz kimi son 3 il içərisində həyata keçirilən xüsusən icbari tibbi sığortanın həyata keçirilməsi ilə birlikdə ciddi səhiyyə islahatları həyata keçirilir. Əlbəttə ki, bu səhiyyə islahatları həyata keçirildiyi müddət içərisində var olan problemlərimizi daha aydın bir şəkildə görmək və bu problemlərlə mübarizə yollarının aparılması üçün məhz bu şəkildə ortaq toplantılara və beynəlxalq konfranslara daha çox ehtiyac duyulmaqdadır. Bugün təbii ki, hər birimizin bildiyimiz kimi 2023-cü il ümumilli liderimiz Heydər Əliyev ilə elan edilmişdir. Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə ölkəmizdə hər bir yerdə müxtəlif sahələrdə elmi praktik konferanslar, tədbirlər keçirilir. O cümlədən də Sesinov adına Moskva Dövlət Universitetinin Bakı filialı və Bakı Sağlamlıq Mərkəzinin birlikdə təşkilatçılığı ilə 3 istiqamətdə, mama ginekoloji sahəsində 3 istiqamətdə konferans keçirilir. Bu konferans qeyd etdiyimiz kimi mamalı ginekologiyanın bir çox sahələrini əhatə edəcək. Hal-hazırda Azərbaycandan 300-dən yuxarı canlı qatılmış həkimlər var. Сегодня при посещении такой конференции удивляет уровень организаторских моментов. Очень рады посещению. И сама конференция на высшем уровне в данный момент проходит. Мы очень рады. Спасибо за приглашение. Qeyd edək ki, Azərbaycanda keçirilən səhiyyə islahatları tibb işçilərinin üzərinə böyük məsuliyyət düşdüyünü, dövlətin siyasətinə dəstək vermək üçün görüləcək işlərin çox olduğu bildirilib. Ölkəmizdə keçirilən belə konfranslar da bu istiqamətdə uğurlara nail olmaq, bilik və bacarıqlarımızı artırmaq, öyrənməklə yanaşı öz bacarıqlarımızı dünyaya göstərmək üçün bir vasitədir. Konfransa ölkəmizdən 300-dən çox həkim qatıldığı diqqətə çatdırılıb. Tədbirdə Azərbaycanla yanaşı Almanya, Fransa, İtaliya, Bəhreyn, Türkiyə, Rusiya, Gürcüstan, Qazaxıstan, Özbəkistan, Qırğızstandan da nümayəndə heyətləri, həkimlər, alimlər iştirak edirdi. Tədbir panel sessiyaları ilə davam etdi. Fərid Yusif, Səbuy Mustafayev, STV Xəbər. Parfüm məsələsi yəqin ki, zövq məsələsidir. Mən xatırlayıram, səhv eləmirəmsə filmin adı Parfümeri adlanırdı. O filmi izləyəndən sonra uzun bir müddət parfümlərdən kənar gəzdim. Yəni, belə deyək, mənə xoş gəlməmişdi o film. Film olaraq deyil, sadəcə olaraq, senari olaraq, yəni parfümlərin nədən hazırlandığını görəndən sonra bir müddət uzaq durmuşdum. Əlqəriz, sözüm nəyədir? Sözüm ondadır ki, insanlar bu məsələdə biraz zövq məsələsi olduğuna görə, kimisi görürsünüz ki, şirin əri iyi gəlir, kimdənsə çiyə
çiçəyərək iyi qoxusu gəlir. Kimsə çiçəklərin qoxusunu xoşlayır və bir çox insanlara da bu mənfi təsir göstərə bilir, alerji yarada bilər. Parfümeriyada inqilab yaranıb. Nə inqilabdır bu inqilab? Qızartma toyuq əti qoxusunda olan ətir təqdim olunub. Təsəvvür edirsiniz, qızartma toyuq və onun ətri. Kim nəsə bundan sonra belə qızartma toyuq ətri gələndə düşünməyin ki, evdə yemək bişirib çıxıb. Bilin ki, bu belə bir parfüm var. İspaniyada KFC fast food şəbəkəsinin nümayəndəliyi son dərəcə qərbi bir məhsul ilə gündəm olub. Belə ki, şirkət qızartma toyuq budu dadında ətri buraxmağa hazırlaşır. Flakonu toyuq ayağını xatırladan ətir. Şirin biber notları ilə qızardılmış toyuğun ləziz qoxusu kimi təsvir edilir. Zənnimcə, bu qoxudan kim istifadə eləsə, ətrafdakıların ağzı sulanacaq, mədə şirə ifraz eləməyə başlayacaq. Mən bu ətirə yəqin ki, kifayət qədər də bir bahalı ətir olacaqdır. Bu ətirə, məsələn, pul verməkdənsə düşünürəm ki, elə gedib toyuq qızardıram, həmin paltarda da çıxaram küçüyə, onlar toyuq qızartmasının ətiri. Əlqərəz, kim istifadə eləyəcəksə, xoş qoxular, deyək ona. Və sonda epilepsiya xəstəliyi haqqında danışacaq. Həməkdaşımız Şahnun Qasımova epilepsiya barəsində böyük, geniş bir material hazırlayıb. Epilepsiya xəstəliyi necə yaranır və müalicə olunurmu? Bax bunu kim deyəcək? Təbii ki, Şahnun. Ölkəmizdə epilepsiyadan əziyyət çəkənlərin sayı 50 mindən çoxdur. Bunu SVY müsahibəsi zamanı uşaq nevroloqu Kamran Salayev bildirib. Həkimin sözlərinə görə, Azərbaycanda epilepsiya xəstəliyi xüsusən gənclər arasında geniş yayılıb. Epilepsiya beyindəki nevronların anidən və nəzarətsiz şəkildə boşalmasına deyilir. Bunun nəticəsində xəstədə qeyri-iradi qıcolmalar, duyğu və şüurda dəyişikliklərə rast gəlinir. Bu xəstəlik tutmalar şəklində baş verir. Həkimin sözlərinə görə, epilepsiya xəstəliyini həm dərman, həm də cərrahi üsulla aradan qaldırmaq mümkündür. Bəs epilepsiya hansı halda müalicəyə tabi olunur? İstənilən növ tutma, ya epilepsiyada bildiyiniz kimi növlərin çoxdur, yəni tutmalar hər cür ola bilir. Əgər tutmalar iki dərmana tabi olunmursa, onlar tabi olunmayan tutmalar deyir və iki dərmana tabi olunmayan tutma üçüncü, dördüncü və s. dərmanlara tabi olmaq şansı çox aşağıdır və o rezistent xəstələr uzun illər tutmalardan əziyyət çəkir. Tutmalar həm böyük tutmalar bildiyimiz generalizat tonik, klonik tutmalar ola bilir, həm kompleks parçalı tutmalar ola bilir, yəni onları birləşdirən dərmana tabi olmamaqdır və bu rezistent epilepsiyanın təməli təşkil edir. Bəzən ətrafımızdakı insanlarda, evdə, yolda, avtobusa gedərkən tutma halları baş verir. Bu vaxt hər birimiz bu insanlara yardım etməyə çalışırıq. Nevroloq bildirir ki, tutmanın qarşısını almaq mümkün deyil, amma yardım zamanı nəyi edib etməyəcəyimizi bilməliyik. Əgər tutma baş verirsə və xəstə huşunu itiribsə, çünki bəzi tutmalarda huş üstündə olur, əgər huş itiribsə xəstə yerdədir, məsəl üçün böyük tutmadır, uşaq xəstə yerdə çapalayır, ilk növbədə dilini çıxartmaq və ya ağzını açmaq cəhdlər çox zəifdir. O daha böyük bir problemlərə, məsəl üçün xəstəni qustura bilərsiniz və s. problemlərə gətirə bilir. Xəstəni böyür üstə qoyun, üzünü biraz aşağı çevirin ki, ağzındakı tüpürcək və ya ağzında bəlkə yemək və ya nəsə qalıbsa o yerə düşə bilsin. Başını qoruyun, yəni yumuşaq bir şey başının altına qoyun və təcili şəkildə təcili tibbi yardıma müraciət edirsiniz. Əgər telefon varsa, kimsə telefonu videoya çəksin, çünki tutmanın sonra həkimə göstərmək üçün vacib ola bilir və saata baxmaq lazımdır ki, tutma nə qədər eləyir. Əgər emergency medicine varsa, yəni əgər xəstədə hansısa dərman var ki, o vəziyyətdə vurulacaqsa, onun ailə üzvləri adətən bilir və onlar onu vurur. Həkimin sözlərinə görə, xəstələrin böyük əksəriyyəti dərman və pəhrizlərlə müalicə oluna bilər. Xəstəliyin ciddiliyindən danışan Kamran Salayev deyir ki, epilepsiya hətta ölümə də səbəb ola bilər. Uzun müddət çəkən epilepsiya tutması epilepsik statusdur və bu təbii ki, təcili bir vəziyyətdir. Amma ümumi baxsaq, yəni bir çox epilepsiyalarda o qorxu yoxdur. Yəni xüsusən genetik epilepsiyalarımız var, hansılar ki, biz bilirik ki, müəyyən yaşa qədər davam edib və keçəcək. O patientlərə biz rahat şəkildə izah edirik ki, burada proqnoz çox müsbətdir, yəni biz heç narahat deyilik. Digərlərdə isə tutmalar o qədər də ağır deyil, amma dərman müddəti ömürlük ola bilir. Yəni, bəli, bir dərmanla tutmaların kontrolu ala bilirik, amma müddət, müalicə müddəti 10-20-30 ildə davam edə bilir. Ona görə təbii ki, ciddidir, yəni bir adam bir dərmanı 25-30 il ərzində içəcəksə,
biz o xəstəliyə heç bir şəkildə bu yüngül bir xəstəlikdir deyə bilmirik. Amma təkrar deyirəm, əksər xəstələrdə müsbət nəticəyə nail olmaq mümkündür. Mütəxəssislər bildirirlər ki, epilepsiya xəstələri pilot, üzgüçü, cərrah, sürücü kimi vəzifələrdə çalışa bilməzlər. Onlara kəsici və deşici aparatlarla çalışmaq olmaz. Həmçinin bu cür xəstələr iş yerindəki həmkarlarını xəstəliyi ilə bağlı məlumatlandırmalıdırlar. Şahnun Qasımova, Tapdıq Afedoğlu, SV Xəbər. Bax belə, bizdən bugünlük bu qədər deyirəm. Sabah yenə eyni saatda, eyni məkanda. Saatlarınız 19:00 göstərəndə mən qismət olsa sizə axşamınız xeyir olsun deyəcəm. Hələlik görüşmək ümidi ilə.